İmam Hüseyin Aleyhisselam'ın doğum günüdür, mevlut günüdür. Sabah İmam Səccad Aleyhisselam'ın doğum günüdür, yoxsa Həzrət Əbülfəz Ağanın doğum günüdür. Həmişə səhv salıram bunu. Həzrət Əbülfəz Ağanın doğum günüdür, ondan sonra da İmam Səccad Aleyhisselam'ın doğum günüdür. Bu ay bayramlar ayıdır, mövludlar ayıdır. İmam Zamanın da mövludu qarşıdan gəlir. Hamınızı bu mübarək günlər münasibətilə təbrik edirəm. Allah bizim həm dünyamızı, həm ahirətimizi şad qərar versin. Allah bizi şad yaşamağa müvəffəq eləsin. Allah bizi Əhl-i Beytin sayəsində həm dünyada, həm ahirətdə xoşbəxt eləsin inşallah. Allah dünyada İmam Hüseyn əleyhissalamın ziyarətindən, qiyamətdə şəfaətindən bizi binəsib eləməsin inşallah. Çox danışmayacağım, vaxtınızı çox almayacağım. Bayırda da insanlar dayanıb, əziyyətə salmaq istəmirəm. Bizim problemimiz budur ki, mən həftədə bir dəfə sizinlə görüşürəm. Biraz ürəyim doludur, danışmalıyam. Ona görə də vaxtınızı çox alıram. Çünki bəzi sistemli məsələlər var ki, onlar təkcə xütbə ilə, moizə ilə çatdırıla bilməz. Bizdə ki, bunlar yoxdur, hər şey xütbəyə yüklənir deyə. Əslində, xütbəni xülasə eləmək olar. Sadəcə, başqa bir təbliğ imkanlarımız o qədər geniş deyil deyə xütbədə bu qədər vaxtınızı alıram. İmam Hüseyn əleyhissalamın doğum günüdür. İmam Hüseyn, mən deyərdim, Allaha gedən yolda ən mühüm fürsətimizdir bizim. İmam Hüseyn əleyhissalamın əzadarlığı da, onun mövludu da, şadlığı da güclü, ciddi təsir gücünə malikdir. Ümumiyyətlə deyirlər ki, gülmək yaxşıdır yoxsa ağlamaq? Cavab budur ki, heç biri və yaxud hər ikisi. Baxır, nəyə gülürsən və nəyə ağlayırsan. Önəmli olan budur. Nəyə gülürsən, nəyə ağlayırsan. İnsan var, gülür, gülüşü onun, üzr istəyirəm dönə-dönə bu sözümdən, axmaqlığından qaynaqlanır. O gülüş bir qəpiyə dəyməz. Bir adamın rəqibinin məhv olmasına sevinməsi, gülüşü, bu axmaq gülüşün bir göstəricisidir. Rəqabət aparır biri ilə, o məğlub olur, bu sevinir. Bu iki ruhani də ola bilər, iki tacir də ola bilər, iki həkim də ola bilər. Hər ikisi, hər hansı dəstəyə aid olsa, ağılsız insandır. Bir adamın sevinci bununla qaynaqlanırsa. Qəmin səbəbi, qonşunun maşını mənim maşınımdan yaxşıdır. Oturub ah çəkir. Ay bala, niyə qəmlisən? Heç nə, qonşunun oğlunun toyunda, qonaq mənim oğlumun toyuna gələndən çox idi. Qəmlənib bu. Bilirsiniz necə viran eləyir? Bir dənə ah çəkəsən bu qəmdə, qəlbi viran eləyir, xarab eləyir bu. Qəmin, sevincin səbəbi nədir? O önəmlidir. Bir də var, qəm bəşəriyyətin qəmidir. Əl-Əleyhisselam deyir ki, məmləkətimdə bir az varsa, tox yata bilmərəm. Hər tək-tək az insanın qəmini sinəsində gəzdirir. Həm gözəl qəmdir, həm də üstün qəmdir. Xəbər verir ki, bu adamdır da, insandır. İnsanın qəmi sevinci, üzr istəyirəm, qoyun ot ələf tapanda sevindiyi qədər olsa, bu insanlığa harada bilinsin. Qəmi də belə, sevinci də belə ki, bu gün Hüseyn dünyaya gəlib. Hüseyn və bizə bəxş olunub. Buna görə sevinməyinə dəyər. Bəli, əsl bayram bugündür. Bugün bəşəriyyətə Hüseyn bəxş olunub. Hüseyn kimi bir neymət bəxş olunub. Biz iki qat bayram eləyirik. Biz daha borcluyuq. Allah bizə minnət qoyub ki, biz İmam Hüseyni tanımışıq. Ona görə tanımışıq, biraz böyük çıxar. İndi hər halda da nə deyim? İmam Hüseyni sevirik də biz. Biz nə qədər günahkar da olsaq, bizim rəyimizdə Hüseynin məhəbbəti var. Kərbəlasının məhəbbəti var. Əzadarlığının məhəbbəti var, adının eşqi var, adının məhəbbəti var. O, bu, böyük bir neymətdir. Deyirlər ki, bugün nədən danışaq ki, Kərbəla faciəsidir? Bəli, bunun elə qəmi şadlığa qarışıb. Yəni, deyirlər ki, İmam Hüseynin Kərbəlası var, deyə mövludu. Bilirsiniz, İmam Hüseynin axı kim dedi ki, əzadarlığı sırf azı bir qəmdir? Kim dedi bu sözü? İmam Hüseynin əzadarlığı, mən Məhərrəmdə silsilə danışmışam bu barədə, içində sevinç gizlədib. İmam Hüseynin əzasından çıxan insanların üzünə bax, qəlbində bir fərəh var, sevinç var. İmam Hüseyn ağladır ki, sevindirsin, şad eləsin, təmizləsin.
İmam Hüseyin'in əzadarlığında bir iğne ucu kadar acı qəm yoxdur. Sevincdə də, qəmdə də ego olmasa, elə ikisi də sevincdir. Hər şeyi acıya çevirən egodur, məndir. Mən qarışanda hər şey xarab eləyir. Allah bizə niyə deyir, məndən azad ol ki, xoşbəxt olasan. Hüseyin bizim mənimizə, o həmin o egomuza, mənəmçiliyimizə vurulan ən böyük zərbədir. Hüseyin bizi islah eləmək üçün, bizim ürəyimizdə o eşkin hərarətini yaratmaq üçün, bizi bir an özümüzdən çıxarmaq üçün, özümüzü özümüzə unutturmaq üçün Kərbəlanı ixtiyar elədi, seçdi, qəbul elədi. Hüseyin bizə bu qədər xidmət elədi. O şey, o mən ki, gündəlik 17 rikət namazla onu laxlatmağa çalışır, o laxlamır, güclə, bəlayla, həclə, orucla, bir ay orucla, yenə də onu aradan apara bilmirik, onun adı gələn yerdə, onun məclisində bir də görün, adam özünü unudub, gözündən yaş gəlir. İnanın, bu bizim üçün möcüzədir, bəşəriyyət üçün möcüzədir. İnsanlar bütün dünya bizə heyrətlə baxır, heyrətlə baxır. Min il bundan qabaq baş vermiş bir faciə, insanlar biz yarım günlük bir hadisəni min illərin dastanına çevirə bilmişik, yüz illərin dastanına çevirə bilmişik. İndi elə bil baş verib, hər il Allaha and olsun böyük sərmayədir. Heç kəsdə bu sərmayə yoxdur bizdən başqa. Heç kəsdə bu sərmayə yoxdur. Bir din alimi danışırdı, deyir, Aşura günüydü, gördü ki, cəmaat sinə vurur Avropadan, ya Rusiyadan gəlmişdi. Dedi, nə olub? Dedi, bizim dini şəxsiyyətlərimizdən biri dünyasının dəyişdiyi gündür. Dedi, axı, mən xəbərlərdə görmədim. Elə bilir ki, indi baş verib də bu. Deyir, dedim, yox, indi yox, min il bundan qabaq. Deyir, min il bundan qabaq, dedim, hə. Deyir, bu möcüzədir. İnsan elə bil, əzzini itirib. Yanır, yaxılır. Elə bil, indi baş verib, səhər sübh baş verib. Və bu qəm bütün inkişafın, tərəqqinin, necə deyim, beşiydi, qaynağıdır. Min il bundan qabaq bir cinayət baş verdi ki, biz deyirik ki, biz oyla barışmayacaq. Xeyr. Deyirlər, oldu da getdi. Yox, oldu getdi, yox. İmam öldürdülər. Bəşəriyyətə xəyanət elədilər. Biz bununla razılaşmayacaq. Bizim məzhəb, bizim məktəb sinəsini verdi qabağa. Dedim, nə vaxta qədər ki, Hüseynin düşüncəsi, Hüseynin dəyərləri dünyaya hakim olmayınca biz sakit olmayacaq. Vəssalam. Biz onun qəbrini boş bıraxmayacaq. Hey axışırlar qəbrinə gəlirlər. Səs, küy, ziyarət, əzadarlıq. Nə vaxt sakitləşəcəksiniz? O vaxt sakitləşəcək ki, Hüseyn qələbə çalsın. Hüseyin qələbə çalsın, Hüseynin əxlaqı, mənəviyyatı, əqidəsi, düşüncəsi qələbə çalsın. O ki, onun övladı zuhur eləyəcək, ya Ləsərat əl-Hüseyn, şuarı dünyanı büyüyəcək, ey Hüseynin qisasını alanlar, İmam Hüseynin qisası kimdən alınacaq? Şimir də ölüb, Yezid də ölüb, İbn-i Ziyad da çoxdan cəhənnəmə vasil olublar. İndi qisas kimdən alınacaq? Çünki bu şəxsi dava deyildi, Hüseyin Yezid davası deyildi. Bu Hüseynli ilə Yezidliyin davasıydı. Hüseynli Yezidliyə qələbə çalmayanacan biz sakitləşməyəcək. O gün bəşəriyyətə böyük bir xəyanət elədilər İmam Hüseyni Kərbəlada şəhadətə çatdırmaqla. Və bizim məzhəb, bizim məktəb bütün dünyanın boynuna haqq qoyur bunu diri saxlamaqla. Bu bilirsiniz nə zaman bilinəcək ki, biz nə böyük haqq qoymuşuq insanların boynuna. O zamanki insanlar Hüseynin əqidəsinin sayəsində xoşbəxt olacaqlar. Deyəcəklər, nə yaxşı ki, siz qoymadınız bu unudulsun, bu yaddan çıxsın. Və biz heç kəsə minnətli davranmırıq ki, kiminsə biz insanlığı sevdiyimizdən Hüseynin qətlinə razı deyilik. Əl kəsilib onun ziyarəti yolunda. Hər dəfə oxuyuram, heyrətlənirəm. Qərarlar verirlər xəlifələr ki, kim onun ziyarətinə getmək istəyir, əli kəsilsin. İnsanlar taxtanın üstünə rahat əlini qoyurdular. Deyirdilər, kəs ki, mən o qəbirdən ayrı düşməyim. Bax, belə-belə, bu günəcən bu davam eləyir. Artıq milyonlar onu tanımağa başlayıb və bu bir müjdəçidir. Bu, xəbər verir nədənsə, nəyinsə xəbərdarlığıdır ki, bəşəriyyətin ağ günləri başlamalıdır, başlayır. Dünyanı, dünya dini, insanlığı Hüseyn vasitəsilə tanınacaq. Və bugün o Hüseynin dünyaya gəldiyi gündür, İmam Hüseynin dünyaya gəldiyi gündür. Bugün bizim Hüseynimiz dünyaya gəlib və biz o Hüseyni ümumi bəşəri eləməyənə qədər sakitləşməyəcəyik.
Biz dünyaya sübut eləmək istəyirik ki, sən özü üçün yox, sizin üçün, Avropalı üçün, Asiyalı üçün, dünyanın hər yerində yaşayan, hər tək-tək insan üçün canından keçdi və o hamıya məxsusdur. Bütün bəşəriyyət üçün bir dəyərdir. Hüseyni nə bir dinlə, nə bir millətlə, nə bir məzhəblə məhdudlaşdırmaq olmaz. Hüseyn insanlığın xilaskarıdır. Hüseyn insanlığın ən böyük xilaskarıdır ki, onun şəhadəti tarix deyil, oldu bitdi deyil. Oldu, bitdi deyil. Bu davam eləyir, davam eləyəcək və ta o vaxta qədər ki, İmam Hüseyn dünyaya tanıtdırılsın. İnnəl Hüseyn sözümü bitirirəm. Misbahul huda və səfinətun nəca. Peyğəmbər nə gözəl buyurub. Hüseyn hidayət çırağı və nicat gəmisidir. Şükür olsun Allah'ın, Allah'a ki, biz bu hidayət çırağının ətrafına toplaşmışıq. Biz onların şad günündə şadıq, qəmli günlərində qəmliyik. Biz elə bir insanlar seçmişik özümüzə öndərliyə, rəhbərliyə ki, onlar bizim baş ucalığımızdır. Onlar insanlıq uğrunda fəda olan şəxsiyyətlərdir. Və şükür Allah'a ki, onların məhəbbəti, eşqi bizim qəlbimizə daxil olub. Mən bir-bir hamınızı bu gözəl günlər münasibəti ilə təbrik edirəm. İnşallah İmam Hüseyn əleyhissalamı qiyamətdə tanıyacaq. Bir ayə var Quranda. Bunu mən neçə dəfə sizə demişəm. Yenə də bağışlayın, yadıma düşdüyündə deyim. Zümər surəsindədir, səhv eləmirəmsə, iki dəstə haqqında danışır. Deyir ki, o gün bir dəstə insan cəhənnəmə çəkib aparılacaq. Yəni, çəkilib aparılacaq. Yəni, belə deyək də, insanları sürüyə-sürüyə cəhənnəmə aparacaqlar. Çünki getmək istəmir də cəhənnəmə. Ondan sonra deyir ki, bir qrup insan da cənnətə tərəf sürüyə-sürüyə onları aparacaqlar, çəkib aparacaqlar. Çox təfsirlərdə bu yoxdur, bu şərh yoxdur. Bir təfsirdə adını unutmuşam, hədis gətirir bu ayənin təfsirində. Hədis gətirir, deyir ki, necə olur ki, adamı zorla cənnətə aparsınlar, cənnətə qaça-qaça gedərlər. Deyir, yolları çəkə-çəkə aparacaqlar. Hədis gətirir, səhv eləmirəmsə İmam Sadiq əleyhissalamdan. Hazırlaşanda bu yadımda deyildi deyə sənədini, sübutunu qeyd eləməmişəm, amma var bu dəqiq. Deyir, bəs necə olur cənnətə də çəkə-çəkə aparacaqlar? İmam Sadiq əleyhissalam məsumlarımızdan biri buyurur ki, orada möminlər Hüseyni görəcəklər. İmam Hüseyn öz həqiqəti ilə zuhur eləyəcək məhşər əhlinə. Deyir, insanlar Hüseyni görəndə məftun halda ona baxacaqlar. Onun zəvvarları, onu sevənlər, onun mövluduna gələnlər, əzadarlığına gələnlər. O deyir, Hüseynə baxacaq, Hüseyn ona. Heyranlıqla baxacaqlar. Deyir, o qədər məftun olacaqlar ki, cənnət dəyərdən düşəcək, mələklər deyəcəklər, gəlin, çağıracaqlar, getməyəcəklər. Axırda mələklər sürüyə-sürüyə, çəkə-çəkə cənnətə aparacaqlar. Görün, bizim Hüseynimiz nə qədər gözəl bir insandır, nə qədər nurani bir şəxsiyyətdir ki, onu görəndə cənnət gözdən düşür. Onu görəndə cənnət gözdən düşür. Ona görə də o Kərbəla şəhidləri hər biri can verəndə dedi, əvafəyət ya Abdullah. Canını verdi, namazda dayanmışdı qabağında. O qədər Hüseynə aşiqdir ki, bilir cənnətə gedir, amma gözü Hüseyndə qalıb. Göz İmam Hüseyndə qalıb. Deyir ki, razı qaldınmı, vəfa elədim əhdimə. Cavab verir ki, nəam, əntə əmami fil cənnə. Dedi ki, mən bəli, səndən razı qaldım, sən cənnətə də məndən qabaq daxil olacaqsan, mənim önümdə gedəcəksən. Ondan sonra rahat can verdi. Görürsünüz, Hüseyn eşqi belə bir eşqdir ki, qəlbə düşdüsə, insanı belə məftun eləyir. Cənnətə gedəndə də nigarandır, əsas ağam məndən razı olsun, ağamla bir yerdə olum, İmam Hüseynlə olum, ondan sonra cənnətdə onda mənə nuş ola bilər. Allah bizi İmam Hüseynlə ayrı salmasın, Allah bizi bundan artıq bir-birimizə mehriban eləsin, Allah bizi İmam Hüseyn kimi yaşayıb, İmam Hüseyn kimi dünyadan köçməyi bizə nəsib eləsin.